Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox fərqli evdə olan ərzaqlardan istifadə edərək bir bulka hazırlayacağım. Maya ilə yox, qabartma tozu ilə hazırlayacağım. Yəni mayalanma gözləməyəcəyik. Çox ləzzətlidir, çox fərqlidir. Başlayaq hazırlamağa. Əvvəlcə bir stəkan qatıqdır, əlavə edirəm qabımıza. Yarım stəkan bitki yağıdır. Yarım stəkan sudur. Bir ədəd yumurtanın ağıdır, sarısını da üzəri üçün saxlamışam. Bir çay qaşığı duzdur. Bu qarışdıram bunların hamısını. Qarışdırdım bu cür. İndi unumuzu əlavə edirəm. Az-az xəmrimizi yoğuram. 2 ədəd qabartma tozudur. Əlavə edirəm. Yəni maya olmadığına görə qabartma tozunu 2 ədəd əlavə edirik. Hamrımızı bu cür biraz qarışdırdım. Daha sonra üzərinə 1 ədəd yaşıl biberdi əlavə edirəm xəmrimizin üzərinə. 1 ədəd qırmızı biberdi əlavə edirəm bu cür. Yarım dəstə cəfəridi əlavə edirəm. 70 qram kalpasadı əlavə edirəm. Saska da əlavə edə bilərsiniz kalpas əvəzinə. 50 qram pendirdi, A pendirdi, adi pendir. Əlavə edirəm bu cür. Yenidən xəmrimizi yoğururam. Xəmrimizi bu cür yoğurdum. 3 stəkan un getdi. Yumşaqdır bu cür. Ələ yapışan xəmirdir. Bu cür çox gözəl görsənir, rəngli. Pişəndə də çox gözəl görsənir. İndi əlimi yağlayıram. Bu cür bitki yağı ilə yağlayıram. Xəmrimizdən az-az götürüb. Yəni bu böyüklükdə edib. Mən qaba bu cür kağızlar qoymuşam, kek qablarıdır. Onun içinə qoyacağam. Siz istəsəniz bu cür də qoya bilərsiniz. Yəni ki, kağıza yox, adi qaba da yığa bilərsiniz. Bu cür yerləşdirirəm kek qablarının içərisinə. Bulkalarımızı bu cür hazırladım, yığdım qaba. Bir ədəd yumurtadır bu cür. Yumurta sarısıdır. İndi çəkəcəm bunların üzərisinə. Bu cür yumurta sarısını çəkdim. 170 dərəcədə 25-30 dəqiqə, yəni qızarana qədər pişirməyə verəcəm. Əziz xanımlar, bulkamız hazırdır. Çox gözəl görsənir, dadı da çox gözəldir. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi, yaxınlarınızla paylaşmağı unutmayın. Yeni videolarda görüşərik.